Bullying nədir? Bullying evdə, məktəb və universitetlərdə, iş yerlərində, insanlar arasında uşaqlı-böyüklü yaşanan aqressiv və istənilməyən davranışlardır. Və bullying nə deyil? Bullying insanlar arasında yaşanan mübahisə və ya dava kimi normal konflikt və ya kimisə bəyənməmək deyil. Bullyingi fərqləndirən şey onun başqaları üzərində güc və kontrol sahibi olan şəxs tərəfindən dəfələrlə təkrarlanması və yaxud da təkrarlanma potensialının təhlükəsinin olmasıdır. Amma təxmin edin, nə baş verir? Bullying gündəlik həyatımızda o qədər çoxdur və o qədər öyrəşmişik ki, bütün bunların bullying olduğundan belə xəbərsizik. Məsələn, verbal bullying, yəni şifahi bullying, ad çağırmaq, I'm sorry, but eşək, donuz, ya da kimisə şəxsiyyətini alçaltmaq, qozbel, yekəburun və yaxud da hədələmək, nə iləsə qorxutmaq, cinsinizə aid dəxlisiz şərtlərin olunması. Nə qədər günahsız görünür, məsələn, deyək ki, adi ad çağırmaq. Uşaq vaxtı hansımız eləməmişik ki? Bütün bunlar yayğın olduğuna görə normal qəbul edir, ancaq ən çox anormal hərəkətlərdən biridir. Niyə? Çünki insanın özü haqqındakı self-imagini, yəni özü haqqındakı düşüncəsini, profilini məhv eləyir. Məhv eləyib. Nə də olsa, heç bir uşaq ya da biz durduğumuz yerdə bunu demirdik, öyrənirdik və yaxud da indi də uşaqlar durduğu yerdə bunu demir, öyrənirlər və ya başqa cür deməliyəm, öyrədilirlər. Verbal bullying-in digər bölmələri haqqında məncə şərh verməyə ehtiyac yoxdur. Nə də olsa, nə qədər zərər verici olduqları ortadadır. İkinci, sosial bullying. Birini bilə-bilə hansısa qrupdan kənarlaşdırmaq, kiminsə haqqında şaya yaymaq, insanlar arasında birini cəzalandırmaq və ya utandırmaq, başqa insanlara demək ki, onunla dost olma. Əminəm bu videoya nəinki bullyingə məruz qalanlar, eyni zamanda bullyingə eləyənlər baxır. Nə yaşamısan ki, bunları eləməyə ehtiyac duyursan? Necə hiss eləyirsən ki, bunları eləməyə məcbur qalırsan? Üçüncü, fiziki şiddət. Vurmaq, çimdikləmək, təpikləmək, itələmək, kiminsə əşyasına bilərəkdən zərər vurmaq və s. Hə, nə olsun, analarımız bizi vurub, nə var burada? O var ki, fiziki şiddət travmadır. Fikir vermişsən, anası uşağı vuranda belə, uşaq yenə də anaya sığınır. Bu, ona görə baş verir ki, uşaq dünyaya gələndə birinci güvən duyduğu şəxs anadır. Və ana vuranda oradan gül bitmir, travma bitir. Çünki sənin ən güvəndiyin adam səni incidir. Sonra heç kimə güvənə bilməyib, münasibətlərdə əziyyət çəkirsən və yaxud da dünyada təhlükə içində yaşamağa davam edirsən. Növbəti, cyberbullying, yəni online, virtual bullying. Sosial şəbəkələrdə başqalarını linç etmək, yalan məlumatlar yaymaq, şəxsi şəkillərini paylaşmaq və s. Sizə yenə aidi göründü? Sadəcə bilin, bullying eləyənin ciddi psixoloji problemləri var və bəzən biz bu tərəflərin heç biri deyilik. Bullying olan zaman buna şahid olanlarıq. Kənardakılar, telefonla çəkənlər, qırağa çəkilənlər. Hesab eləməyin, siz kənardasınız deyə bu sizə təsir eləmir. Siz də ən azı bullying olunan qədər travma alırsınız. Sadəcə həmin anda həqiqətən də necə hiss elədiyinizə baxın. Bullying olunanlar özlərini sanki səhv həmişə onlardadır kimi günahkar, ümidsiz, tək hiss eləyirlər. Sanki heç kim onlara heç vaxt kömək eləyə bilməyəcək. Dostlar və digər insan qruplarından kənarlaşdırılan, qorxan, təhlükədə, qarışıq, utanc içində hiss elədikləri olur. Bullyingə hər kəs məruz qala bilər. Bullying eləyənlər özləri çox hallarda, hətta deyərdim ki, bütün hallarda bullyingə məruz qalan ilk qurbanlardır. Bu, ilk evdən başlayır. Valideynlərimizin və yaxud da bizi böyüdən şəxslərin davranış şəkillərini bir növ mənimsəyirik, özümüzünküləşdiririk. Məsələn, fikir vermişsiniz, balaca olanda anavı sizlə necə davranıbsa, siz də hətta istəməsəz belə çox hallarda uşağınızla o şəkildə rəftar edirsiniz. Çünki təbii olaraq o gəlir. Çünki onu görmüsən, və onu götürmüsən. Bullyingə kiçikliyindən məruz qalan insanlar adətən iki rol ala bilirlər. Əzən və yaxud da əzlən olmaq. Və bu rollar yaşadıqlarımız, amma əsasən hiss elədiklərimiz əsasında seçilir. Ancaq hər ikisi də psixoloji olaraq düzgün deyil
həm əzənin, yəni bullying eləyənin və həm də əzilənin, yəni bullyingə məruz qalanın ciddi psixoloji problemləri var. Bu bullying eləyən, yəni əzən tərəfi də o qədər də nəzərə çarpmır, çünki onlar kənardan normal görünürlər və onlar elə davranırlar ki, sanki hər şey belə də olmalıdır. Bullying eləyən insanlarla danışsan, onların dərinlərdə necə yaralarının olduğunu görə bilərsən. Və çox insan, yəni bullying eləyənlər, bununla, bu yaralarla necə baş eləyəcəklərini bilmir, şüurlu şəkildə. Və bu zaman avtomatik rejim işə düşür. Yəni şüuraltı. Öz daxilində çəkdiyi əziyyəti başqalarına çatdırmaq, əslində necə hiss elədiyini bildirmək üçün bir növ başqalarının da əziyyət çəkəcəkləri situasiyalara salır. Mən əziyyət çəkirəm və şüuraltı olaraq sənə də əziyyət verirəm ki, sən də əziyyət çəkib mənim əslində necə hiss elədiyimi hiss eləyə biləsən, bilə biləsən. Bəlkə onda mən rahatlaşaram. Bullying çarəsizlikdən yaranır. Bullying edənlər bunu niyə elədiklərini əslində çox da bilmirlər. Onlar qurbanların qurbanlarıdır. Ən pis vəziyyəti isə odur ki, insan 40-50 yaşına gəlib və hələ də öz psixoloji vəziyyətindən xəbəri yoxdur. Bax, cəmiyyət həmin bu anda artıq dağdan aşağı yuvarlanmağa başlayır. Bullyingə məruz qalanlar. Məsələnin ən çox elə siz fərqindəsiniz. Özünüzə kömək eləyin. Birinci, hisslərinizə baxın. Yəni, bullying olmayan zaman hisslərinizə baxın. Görün, necə hiss eləyirsiniz. Və bir də, bullyingə məruz qalanda, məktəbdə, iş yerində, hətta evdə, həmin anda bir də baxın, necə hiss eləyirsiniz. Yəni, həmin andakı bir növ hisslərinizi müşahidə eləyin. Sanki kənardan dayanmışsınız və öz hisslərinizə baxırsınız. Çünki bullying sizdə zaten var olan bir şey tətikləyir. Bəlkə özünüzü dəyərsiz hiss eləyirsiniz, bəlkə özünüzü tək hiss eləyirsiniz, bəlkə özünüzü əzilmiş hiss eləyirsiniz. Həyatınızın başqa hansı sahələrində bu hissləri keçirdirsiniz? Yəni, bullying olmayan zaman. Bullyingdən əvvəl bu hissləri harada keçirtmişsiniz? Bunu tapın. Zəif nöqtələrinizi tapıb həll eləyəndən sonra bullying artıq sizdən nəyisə tətikləməyəcək. Amma bu əsas məsələ deyil. Əsas məsələ başqadır. Sadəcə başa düşün ki, bullying hadisəsinin bullyingə məruz qalanla yox, bullying eləyənlə daha çox bağlantısı var. Başqalarını əzən insanlar həmişə içlərindən əzilmiş hiss eləyən insanlardır. Başqalarına aqressiya göstərən insanlar həmişə içlərində nəyəsə görə qorxan insanlardır. Başqaları ilə kobud davranan insanlar özləri ilə kobud davranan insanlardır. Başqalarından özünü yuxarıda göstərən insanlar içində özgüvən əksikliyi yaşayan insanlardır. Və sən başa düşəndə ki, məsələ əslində bir növ sənlik deyil. Amma eyni zamanda bullyingə məruz qalırsan, heç nə insanın başına elə belədən təsadüfən gəlmir. Deməli, sənin zəif nöqtələrin var. Bullyingdən istifadə edib zəif nöqtələri tapıb və onun üzərində işləyirsənsə, artıq bullying heç bir halda sənə təsir eləməyəcək. Ancaq bu zəif nöqtələr hər kəsdə müxtəlif olur deyə, bu videoda onlar haqqında danışmayacağım. Bu barədə digər videolara baxmaq və yaxud da professional dəstək almaq sizə kömək eləyə bilər. Özünüzə yaxşı baxın. Gözəl həyatlar.